Qaraymanlı firmasının 70 nəfərə yaxın işçisi Access Bankın mərkəzi ofisinin qarşısında aksiya keçiriblər. Müəssisənin rəhbəri Rəhman Əhmədovun bildirdiyinə görə, bankın Abşeron filialı onların adına əlavə kreditlər yazıb. Onların banka borcu olmadığı halda bank müəssisəni borclu sayıb. Buna görə firmanın bank hesabları bağlanıb, işçilər əmək haqqı ala bilmir. Hələ üstəlik bank onlara qarşı məhkəmə iddiası da qaldırıb. Cənab Prezident özü şəxsən görsün ki, sahibkar hansı vəziyyətə qoyurlar, nə günə salırlar, niyə Azərbaycanda istehsalat inkişaf eləmir, niyə sahibkarlar nədən sıxıntı çəkir? Bu, söhbət Qaramanlı ayaqqabı mağazaları və istehsalat. Biz araşdırmaq görürlər. Gözləyirik. Biz daha adam işləməli idi, hansı ki birinci sarıqlar yapmışız. Bilirsiniz necədir? Biz bu günləri bura yığışmışıq, öz kollektivimizlə yığışmışıq. Yəni bura gələn hamısı bizlə işləyir. Bir kollektivin adamları. Biz istəmirik ki sabahları, nə bilim, bu məsələ ilə bağlı kimsə də nəsə bir şey düşsün, qoşsun. Görürsünüz ki, sakitsə gəlmişik, biz öz haqqımızı tələb edirik. Düzsə də vətəndaş kimi haqqımız var, da gəlib soruşur. Məhkəmədə işimiz gedir geçsin. Amma biz ondan yana gəlmişik ki, məhkəmədə gedən işin bizə bir aidiyyəti yox. Və bizə aidiyyəti olmayan məhkəmədə məhkəmə nümayəndələrini apardıqları işə görə da biz onların da cavabını istəyəcəyik. Yəni Respublika Prokurorluğundan, Korrupsiya İdarəsindən bu işlə yəni biz sonuna qədər gedəcəyik. 2013-cü ildə, 2014-cü ildə biz Access Bank-dan müqavilələr olub. Ümumiyyətlə 2006-cı ildən biz Access Bank-la işləmişik. Son müqavilələrimiz 2013-2014-cü ildə oldu. Və bunlar da 2012, 2013, 2014-cü il. Bütün bu kreditlər 2014-cü ilin 9-cu ayında bağlanıb. Və 2016-cı ilin fevral ayına qədər banka pul ödənilir. Yəni artıq pul ödənilir. Yəni şəxsi hesab ödənilir. Bunların hamısı da bizim əlimizdə olan sənədlərdə görsənir. Və hesabdan çıxarış da bizim əlimizdə var. Hesabımız da bağlıdır. Hesabımız bağlı ola-ola, yəni bizim 2017-ci ilə hesabdan çıxarış göstərə-göstərə ki, bizim hesabımız bağlıdır. 2018-ci ildə heç bir xəbərdarlıq etmədən, yəni sizin borcunuz var, gətirin banka pul ödəyir, belə bir xəbərdarlıq olmadan 2018-ci ildə bizdən Qubadlı rayon məhkəməsinin iddia qaldı. Qubadlı rayon məhkəməsində birinci iclasda iştirak eləmişik və biz hakimin verdiyi suala mən bu cürə cavab vermişəm ki, biz banka hətta artıq pul ödəmişik və ödədiyimiz hesablar üzrə, kreditlər üzrə həmin pulların sənədlərini istəmişik. İşi saxlayıb icraata, Qubadlı rayon məhkəməsi İlqar Məmmədoğlu səhv edəmirəmsə, işi icraata saxlayıb ki, növbəti iclasda bank güya sənəd təqdim eləsin. Halbuki növbəti iclasdan da bizim xəbərimiz olmayıb, öz başına qərar çıxardı, heç kəsi çağırmadan, heç kəs iştirak etmədi. Biz artıq pul ödəmişik, ödədiyimiz pulu tələb edirik. Və bank məhkəmə qərarı nədən ibarətdir? Yəni məhkəməyə bunlar iddia qaldırdılar ki, güya bizim onlara borcumuz var. Nə qədər ümumi məbləğ? 115 min dollar güya bizim ana məbləğ, bizim onlara borcumuz var. Halbuki biz banka 260 min dollar artıq pul ödəmişik. Bizim əlimizdə. Yəni ödədiyimizdə devalvasiyadan əvvəl olub. Devalvasiyadan sonra da pul ödəmişik. Yəni manat borcumuz olubsa başqa banklara manat ödəmişik, dollar borcumuz olubsa dollar ödəmişik. Heç bir müdaxilə olmuyor. Yəni dolların qalxması ilə bağlı. Heç bir dəfə də olsam banka zəng olunmuyubdur ki, dollar qalxıb mən bunu ödəmirəm və yaxud nəsə. Biz pulumuzu sonuna qədər ödəmişik. Firma əməkdaşlarının etirazından sonra Access Bankın mərkəzi ofisinin rəhbəri Rəhman Əhmədov və firmanın daha bir neçə əməkdaşını qəbul edib. 2 saata yaxın davam edən söhbətdən sonra firmanın rəhbəri jurnalistlərə bildirib ki, bank rəhbərliyi avqustun 6-sına kimi vaxt istəyib. Bank rəhbərliyi ilə danışıq zamanı Access Bankın Qaraymanlı firması arasındakı kredit müqavilələrin yandırıldığı qeyd edilib. Müəssisənin rəhbəri isə bunu qanunsuz sayır. Kimlə görüşdür, nə baş verdi? Biz Evdəniz müəllimlə görüşdük. Anar müəllimini səhv eləmirəmsə, departam etraqlarını səhv eləmirəmsə, köməkçisi. Yenə bizim sənədləri verə bilmədilər. İkinci günə qədər vaxt istədilər ki, həftənin ikinci gününə qədər biz tam araşdıracağıq. Yəni, nəticə haqqında sizə bir söz deyəcəyik. Amma başqa bir hüquqşünası da bütün bankla bizim aramızda bağlanan müqavilələrin yandırıldığını deyil. Yəni, yandırılıb, biz bunu məhv elədik. Onun üçün də həftənin ikinci günü aydınlıq getirəcəyik.
Yəni konkret olaraq heç bir söz demədilər. Həftənin ikinci gününə qədər vaxt istədilər ki, ikinci günə qədər burada məhkəmə formasında bir iclas keçiriləcək. Yəni bank işçiləri öz aralarında. İkinci gün bizə konkret olaraq bir məlumat verəcək. Amma bankın hüquqşünasının verdiyi məlumata görə bizim bütün sənədlərin yandırıldığını dedilər ki, yəni sənədlər yandırılıb məhkum. Bəs nəyə görə o, onu saxlama müddəti? 2020-ci ilə qədər, halbuki hansında ki bizim kredit xətti müqaviləmiz 2020-ci ilə qədərdir. Yəni 2020-ci ildən 3 il sonraya qədər, yəni ümumiyyətlə qanunda bu qüvvədədir ki, yəni qalmalıdır, yandırmalıdır. Tembol da mübahisəsi gedən bir işi. Tembol da bu sənədlərin yandırılması güya 2018-in yanvar ayıdır. Halbuki bizim elə problemlərin olduğu bir vaxtda bizim sənədlərin yandırılması bizə deyirlər ki, həmin ərəfədə bizim sənədlər yandırılır. Amma bir tərəfdən də deyirlər ki, həftənin ikinci gününə qədər biz bu işi yoluna qoyacaq. Həmin müqavilələrin surəti varmı sizdə özünüzdə? Bizdə yoxdur. Yəni, konkret o müqavilələri biz tələb edirik ki, o müqavilələrə görə pul ödənilib. Əlimizdə çeklər var, amma o müqavilələr bizdə yoxdur. Yəni, kassa məxari çekləri yoxdur. Pulun da 90%-ın, 95%-ın mən ödəməmişim. Yəni, işçi tərəfindən ödəmdir. İmza işçinin imzasıdır. Biz offshore ümumiyyətlə araşdırmaq istəyirdik ki, yəni ödədiyimiz pullar hansı istiqamətdə ödənir, hansı kredit razılaşmasına görə ödənir. Yəni, ikinci günə qədər vaxt istədilər, həftənin ikinci gününə qədər. İkinci günə qədər özləri öz aralarında bu məsələni iclas edib ya həllini tapacaqlar. Yəni, indi gözləyək həftənin ikinci günü. İkinci gün əgər məsələ öz həlli yolunu tapmasa, biz məcburuq Respublika prokurorluğunun qarşısına yığılmağa, biz məcburuq yenə də öz kollektivimizlə, yəni burada çalışmağa. Bu şəkildə.